Allah Subhanahu wa Ta'ala mübarək kitabında buyurur ki, Allah gözlərinin xain baxışını və qəlblərin gizlətdiyini də bilir. Qafir surəsində Allah Ta'ala buyurur. Allah Ta'ala gözlərin xain baxışını və qəlblərin gizlətdiyini də bilir. Alimlər deyirlər ki, xain baxış nədir? İbn Abbas radiyallahu anh deyir ki, bu ayətin təfsirində bu o kimsədir ki, hər hansısa bir dostunun evinə, qardaşının evinə qonaq gəlir. Və oradan deyir, ev əhli qadın ötdükdə baxar ki, heç kəs ona baxmır, başlayır o qadına baxmağa. Ona baxanda başını salar aşağı. Subhanallah. Sufyan Es-Sövri rahmehullah isə görün nə deyir. Xain baxış o kəsdir ki, bir məclisdə müsəlmanlarla, dostları ilə oturar, yanlarından gözəl bir qadın ötdüyü zaman məclis əhli qafil olarsa başlayır o qadına baxmağa. Onlar baxdıqları zaman isə gözlərini dərhal çəkər. Ona görə də Şinqiti rahmehullah deyir ki, bu ayədə hədər və təhdid var. Əgər bir kimsə gözü ilə xainlik edərsə, Allah Subhanahu wa Ta'ala qiyamət günü onun o hissiyatlarından belə sorğu-sual çəkər. Subhanallah. Ona görə də Allah Ta'ala insan özünü aldada bilər. Heç kəs görmür ki, bir dənə belə baxımdır gözücür. Amma Allah Subhanahu Ta'ala bilirsən neyi baxırsan qadına. Ona görə də Allah Resulü Həzrət Əliyə dedi ki, yəni, baxışın dalıcı baxış etmə. Birinci səni, ikincisi əleyhivədir artıq. İkinci yəni əleyhivə olur ki, artıq günah yazılır sənə. Birincini baxa bilərsən. İnsansa ötdü, keçdi, göz deyib, baxdın, yolla davam edirsən. Amma artıq ardınca çönüb baxmaq, nəzəri daha da onun üstündə çoxalmaq, bu artıq nədir? Günahın yazılmasına səbəbidir.